2003-cü ilin aprelində sarayda çıxış edərkən yıxılan Heydər Əliyev bir daha özünə gələ bilmədi. Hələ 1999-cu ilin yanvarında dostu Süleyman Dəmirəl onu Ankaradakı Gülhanə Hərbi Tibb Akademiyasına apararaq ürək damarlarını dəyişdirmişdi. O vaxt həkimlər Heydərə təxminən 3 il ömür qoymuşdular. Apreldə yıxılandan sonra Əliyevin yolu 2 dəfə Türkiyəyə, Gülhaniyə düşdü. Birinci səfər mayın əvvəlində baş tutdu və Əliyev orada mayın 12-sinədək müalicə alıb ölkəyə qayıtdı. Həmin zamanlarda ictimaiyyət Əliyevin idman geyimində seyrək də olsa müxtəlif görüşlərini istər Bakıda, istər Türkiyədə müşahidə edə bildi. İkinci səfər isə 8 iyulda baş verdi. 8 iyuldan sonra Əliyevin ora-bura yazdığı çox sayda rəsmi məktubları, müraciətləri dərc olsa da, o zamandan ta rəsmi ölüm tarixi açıqlandığı günə qədər nə bir fotosu, nə bir görüşü, videosu, səs yazısı olmadı. Bunu biz onun gündəlik fəaliyyətini əks etdirən rəsmi xronikalar cəmləşmiş kitabdan da aşkar görə bilirik. Məsələn, bu kitaba diqqət edin. Qeyd edilən periodda, yəni iyuldan dekabra qədər dediyimiz xüsusiyyətlə bağlı bircə məqam belə yoxdur. 2003-cü ildə ikinci dəfə yenidən Gülhaniyə göndərilməsi ərəfəsində Heydər Əliyev Bakıda Türkiyə Jandarma Qüvvələri komandanı Ordu generalı Şener Uyğuru idman formasında qəbul edərkən bir anda AMON komandiri Rövşən Cavadov barəsində danışmağa başladı və biz silahdan istifadə etmək məcburiyyətində qaldıq dedi. Bunu niyə dedi? Səbəb məlum olmasa da bu onun həyatının bəlkə də son rəsmi görüşündə öz vətəndaşlarına qarşı silahdan istifadə etməsinin etirafı idi. 2003-cü ilin iyulun 31-də öncə Türk, sonra isə Azərbaycan mətbuatında Heydər Əliyevin ölüm xəbəri yayıldı. Maraqlıdır ki, iyulun 30-dan 31-nə keçən gecə AzTV və Lider TV mikrofonlarına Gülhanədən danışan İlham Əliyev, bundan sonra da Azərbaycanda Heydər Əliyev siyasəti davam edəcək dedi. Bundan sonra da. İlham Əliyev bu sözləri deməyə niyə ehtiyac hiss etdi? Olmaya o atasının öldüyünə işarə edirdi. 1-4 avqust 2003 tarixlərində Türkiyənin başı keçirilən hərbi ali şuraya qatışmışkən 2 avqustda Azərbaycanın baş naziri Artur Rəsulzadənin səhhətinə görə istefa verməsi və İlham Əliyevin bu vəzifəyə təyin edilməsi ilə bağlı Heydər Əliyevin fərmanı elan edildi. Yarım saat sonra İlham Əliyev seçki təbliğatında iştirakını səbəb göstərərək baş nazir vəzifəsinin icrasını yenidən Artur Rəsulzadəyə tapşırdı. Yəni dövlət taleyi naməlum olan Heydər Əliyevlə oğlunun oyuncağı halına gətirildi. 5 avqustda Heydər Əliyevin həkimi general-mayor Ertan Dəmirtaş pensiyaya çıxar-çıxmaz Xəbərtürk TV-nin ekranında Ankara təmsilçisi Taki Doğana Heydər Əliyevin beyin ölümü keçirilməsi ilə bağlı növbəti xəbəri sızdırdı. Taki Doğan bu məlumatı günorta xəbərlərində yayımladı. Gündüz Xarici İşlər Naziri Abdullah Gül, axşamüstü isə Enerji Naziri Hilmi Gülər Heydər Əliyevin Bakıya aparılaraq hər şeyin orada elan ediləcəyini dedilər. Axşam saat 10-da Heydər Əliyev Gülhanədən çıxarılaraq aeroporta aparılanda başda NTV olmaqla xəbər kanalları canlı yayım verməyə başladılar. Yəni Heydər Əliyev Gülhanədən çıxarılıb aeroporta aparılır. Ancaq kütləvi informasiya vasitələrinin bundan xəbər tutduğunu görüb Heydər Əliyevi təzədən Gülhaniyə qaytardılar. 6 avqustda səhər tezdən TRT2 kanalı Ankaranın Əsanboğa aeroportundan canlı yayımlar verməyə başladı. Türk Hava Yolları və Azalın təyyarələri arxa tərəfdə olan Rusiya Fövqəladə Hallar Nazirliyinin təyyarəsini pərdələmişdilər. Bundan görünür ki, Heydər Əliyevi o təyyarəyə qoyacaqlar. Təxminən saat 8:30-da Rusiya Fövqəladə Hallar Nazirliyinin təyyarəsi havaya qalxaraq naməlum istiqamətə uçdu. 15 oktyabrda İlham Əliyev prezident elan edildi. 31 oktyabrda isə and içərək kresloya oturdu. İlham kreslosuna oturandan 42 gün sonra Heydər Əliyevin rəsmən öldüyü elan edildi. Bu məlumatı Anadolu Agentliyinin Vaşinqton bürosuna Azərbaycanın Vaşinqtondakı səfirinin birinci katibi Tahir Tağzadə verdi. Ona görə də Tahir bir ölkədən o biri ölkəyə indi də səfir göndərilərək mükafatlandırılmaqdadır. Nəhayət bir məqamında üzərində duraq. 31 oktyabr 2003-cü ilə qədər Heydər Əliyev rəsmən Azərbaycanın
prezident olub. Buna baxmayaraq, Ankaraya ikinci dəfə aparıldığı tarixdən, yəni 2003-cü ilin iyulundan onun rəsmi ölüm tarixi açıqlandığı dekabra qədər nə bir şəkli, nə də bir videosu vardır. Bu, İlham Əliyevin saxta imzalarla hakimiyyəti ələ keçirməsinin ən güclü faktıdır.